Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Rusiya prezidenti Vladimir Putin Rusiyada yaşayan xarici vətəndaşların vəziyyəti haqqında qanunu təsdiqləyib. Yeni qanuna əsasən Rusiyadakı miqrantlara ölkədə taksi, ictimai nəqliyyat idarə etmək qadağan ediləcək. Onlara həmçinin qida sektorunda işləməyə, tütün və spirtli içkilər satmağa, eləcə də məktəbə qədər təhsil müəssisələrində çalışmağa izin verilməyəcək. Yeni qanun Rusiya vilayətlərinin rəhbərlərinə miqrantlara qarşı əlavə məhdudiyyətlərin tətbiq nə də imkan yaradacaq. Bəs bu qanunun qəbul edilməsinin səbəbi nədir? Mövzu ilə bağlı danışan politoloq Elçin Abdullayev deyib ki, Rusiyanın belə bir qanun qəbul edəcəyi gözlənilən idi. Xüsusilə də Ukrayna müharibəsindən sonra Kreml rəhbərliyinin belə addım atması başa düşüləndi. Bu qanunun hansı səbəbdən qəbul edildiyini anlamaq üçün ilk növbədə hansı sahələrə şamil edildiyinə nəzər salmalıyıq. Belə ki, miqrantların hərəkət trayektoriyasını məhdudlaşdıran sahələrin hamısı strateji əhəmiyyətlidir. Rusiya da bu sahələri nəzarətə götürməyə çalışır. Bu təhlükəsizliyini təmin etmək üçün sözü gedən qanunu qəbul etmək məcburiyyətində qalıb. Politoloqun sözlərinə görə qanun daha çox Orta Asiya miqrantlarını təsir edir. Kreml hesab edir ki, Ukrayna müharibəsi fonunda Rusiya daxilinə terrorçu və təxribatçı qruplar sızdırıla bilər. Sözü gedən qrupların isə əsasən Orta Asiya istiqamətindən gəlmə ehtimalı yüksəkdir. Bu qanun azərbaycanlı miqrantların da həyatına təsirsiz örtüşməyəcək. Azərbaycandan Rusiyaya gedib pul qazanmaq istəyənlərin imkanlarını məhdudlaşdıracaq. Əvvəlki kimi hərəkət edib rahat formada pul qazana bilməyəcəklər. Və Abdullayev sözü gedən qanunun Rusiyaya da təsir edəcəyini düşünür. Ukrayna müharibəsi ilə onsuz da çökmək üzrə olan Rusiya iqtisadiyyatı bu qanunun qəbulundan sonra daha da çətin vəziyyətə düşəcək.